2021-ci ilin mayın 9-unda Bakının Səbaylı rayonu Fikrət Əmirov küçəsi 1 mənzil 54 ünvanında bir nəfərin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olur. Hadisə yerinə baxış zamanı ölən şəxsin 1952-ci il təvəllüdlü Rəşid Axundov olduğu müəyyən edilir. Onun meyidi yataq otağında çarpayının üzərində aşkarlanıb. Boğaz nahiyəsində boğulmaya xarakterik sıyırıq, sağ qaşının üstündə isə qançır izləri olub. Mənzilə baxış keçirilib, maddi sübutlar götürülüb. Fakt üzrə Səbaylı rayon prokurorluğunda cinayet məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayet işi başlanılıb. Zəruri istintaq əməliyyat tədbirləri keçirilməsinə baxmayaraq heç kim iş üzrə cinayet məsuliyyətinə cəlb olunmayıb. Buna görə də cinayet işinin istintaqı Baş Prokurorluğun istintaq idarəsinə həval edilib. İstintaq tədbirləri zamanı paytaxt sakini 1961-ci il təvəllüdlü İsmailova İnnesa Vladimirovna şübhəli şəxs qismində saxlanılıb və barəsində həbs qətimkan tədbiri seçilib. İstintaqla müəyyən edilib ki, mayın 9-unda İnnesa İsmailova aralarında yaranmış ailə daxili mübahisə zamanı mənzilin dəhlizində əri Rəşid Axundovla mübahisə edib, onu itələyərək yıxıb, boynundakı gümüş boyunbağını dartaraq bir neçə dəqiqə saxlayıb. Öldüyündən əmin olduqdan sonra meyiti dəhlizdə qoyaraq mənzili tərk edib. İnnesa İsmailova daha sonra rəfiqələri ilə görüşərək restorana gedib onlarla birlikdə yeyib içiblər. Axşam evə qayıdandan sonra törətdiyi cinayətin izini itirmək məqsədi ilə meyitin üzərindəki boyunbağını çıxararaq gizlədib. Boyunbağının dartılmasından boğazında yaranan izin bilinməməsi üçün köynəyin yuxarı düymələrini bağlayıb. Məsuliyyətdən yayınmaq, Rəşid Axundovun güya öz əcəli ilə ölməsi görüntüsünü yaratmaq üçün zəng edərək keçmiş əri Rauf İsmailovu köməyə çağırıb və ona yalandan sərxoş vəziyyətdə olan Rəşid Axundovu evdə qoyub getdiyini, qaydanda isə ölmüş vəziyyətdə aşkar etdiyini bildirib. Rauf İsmailovla birlikdə meyiti çarpayıya uzadaraq təcili tibbi yardıma müraciət edib və törətdiyi ağır cinayəti gizlətməyə çalışıb. İş üzrə dindirilmiş İnnesa İsmailova bildirib ki, 1989-cu ildə Rauf İsmailovdan ailə həyatı qurub. 2011-ci ildə Rəşid Axundovdan Facebook sosial şəbəkəsində tanış olub və onunla qeyri-rəsmi yaşayıb. 2014-cü ildə birinci ərindən boşandıqdan sonra Rəşid Axundovdan rəsmi nikah bağlayıb. Adətən istirahat günləri Novxanı qəsəbəsində yerləşən restoranlara gedərək istirahat ediblər. 2021-ci il mayın 9-unda da Novxanıya getmək planları olub. Lakin saat 11 radələrində Oktay adlı tanışı zəng edərək Rəşidi restorana çağırıb və o gedib. Axşam saat 6 radələrində isə geri qayıdarkən onun sərxoş olduğunu görüb, bundan sonra rəfiqələri ilə zəhləşərək evdən çıxıb və qayıdanda ərinin meyitini aşarlayıb. İnnesa İsmailova əlavə edib ki, yoldaşının ölüm səbəbini bilmir, mənəvi vəziyyətinin ağır olduğunu əsas gətirərək suallara cavab verə bilmədiyini deyən İnnesa İsmailova, Rəşid Axundovun üzərindəki boyunbağının harda olması ilə də maraqlanmadığını əlavə edib. Rəşid Axundovun oğlu Tariel Axundov isə bildirib ki, atası ziyalı, sakit təbiətli, İnnesa isə əsəbi, kobud və özündən razı insan idi. Ümumiyyətlə, İnnesa Rəşidlə həmişə qışqıra-qışqıra, kobud şəkildə danışırmış. İnnesanın keçmiş əri Raufun yaşadıqları evə gəlib getməsi son zamanlar aralarında soyuqluq yaradıb. Atasının köynəyinin yuxarı düymələri həmişə açıq, boynunda zəncir formalı, qalın boyunbağı olub. Buna görə də cinayətin baş verdiyi gün boyunbağının yoxa çıxması şübhələri İnnesaya yönəldib. Qeyd edək ki, istintaq yoxlamaları zamanı cinayət işinə bəzi fotoşəkillər də əlavə edilib və aydın olub ki, Rəşid Axundov restorandan evə qayıdanda boynunda gümüşü rəngli boyunbağı var imiş. Amma hadisədən sonra təqsirləndirilən şəxs həmin əşyanı gizlədib. İstintaq qənaətə gəlib ki, münasibətləri son illər kəskin pisləşdiyindən İnnesa İsmailova evin dəhlizində mübahisə zamanı Rəşid Axundovu öldürüb. Bundan sonra hər kəsə yanlış məlumat verib. Ancaq cinayəti onun törətdiyi təkzib edilməz faktlarla sübuta yetirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İnnesa İsmailova təqsirli bilinərək 9 il müddətinə azadlıqda məhrum edilib.